Hər vaxtınız xeyir olsun dostlar. Növbəti kino video xülasəmizdə mən bu günləri sizə Terry Siode'nin Scrappy kitabını təqdim etmək istəyirəm. Çıxışıma başlamazdan öncə demək istəyirəm ki, əslində bu kitabı siz oxusanız, burada öncələr əşitmədiyiniz hər hansısa bir inqilabı fikirlər yoxdur. Dolayısıyla Teri İndiya qədər həyatında keçirdikləri, təcrübələri nəzərə alaraq bu kitabərsəyə gətirmişdir. Teri Seodun özü xanımdır və bəzi şirkətlərdə biznes konsultasiyaları verir, digər şirkətlərdə motivational çıxışlar təqdim edir və s. və s. Ancaq mən onun kitabını oxuyanda xülasə etsək 3 böyük İdeya araştırdım ki, bəlkə də siz bunu artıq eşitmisiniz, digər kitablardan, digər YouTube videolarından və s. Lakin Terri'nin yaxınlaşma tərzi bir qədər fərqlidir. Ona görə də mən bu günlərə qərara gəldim ki, bu kitabın sizə xülasəsini verim. Düzdür, xülasə əslində çox uzundu, amma mən çalışacağam ki, onu kifayət qədər qısalaşdırım və sizə essans pointləri, punktları çatdıra bilim. Deməli, bugünkü xülasəmizdə mən sizə 3 kitabda bəhs olunan 3 ana mövzudan danışacam. Terri Siodinə görə hər hansısa bir insan uğur qazanmaq istəyirsə, onun 3 xüsusi xüsusiyyəti olmalıdır. Birincisi attitude dediyimiz davranış və məsellərə yaxınlaşma tərzi, ikincisi strategy dediyimiz strategiyası olmalıdır, üçüncüsü isə execution dediyimiz, yəni İşi həqiqətən də icra etmək üçün qurulan və icra edilən planlar. Biz ümiyyətlə Terisiodinin dilində desək, hər hansısa bir insan ilk dəfə işə başlayanda, bu istər biznes olsun, istər digər şəxsi inkişaf məsələləri ilə bağlı qərar verəndə, təbii ki, düşüncə səviyyəsində bir sıra araşdırmalar eləyirik. Əslində insanın həyatda uğurlu olması onun məsələlərə baxış açısından asıldır. Nə demək istəyirəm burada? Yazıçı bildirir ki, bir qrup insanlar həyatda görərsiniz ki, daim risk etməyə meyllidirlər. Onlar üçün risklərdən qaçmaq əslində uğursuzluq olmaq anlamına gəlir. Bir digər qrup insanlar isə heç bir zaman risk etməzlər. Onlara görə əslində risk etmək həyatda ən böyük baş verəcək fəcialardan biridir. Terry Sheldon deyir ki, bir insanın yalnızca ingiliscə attitude, yəni baxış açısını, davranış tərziini izləməklə biz o insanın scrappy olub-olmadığını təyin edə bilərik. Yeri gəmiş şən kitabdadır scrappy. -di. Scrappy nə deməkdir ingiliscə? Scrappy o insanlara deyilir ki, onun ruhunda döyüşkənlik ruhu vardır. Yəni o insan heç bir zaman təslim olmur. O insan üçün həyatda düşüşdüyünlən bir şey yoxdur. Düşüşlərə daima öyrənlənən yeni dərs kimi baxır, nəticələr çıxaldır və yoluna davam edir. Və Terry-yə görə birinci uğur qazanmaq istəyən insan ilk öncə öz davranışlarına və məsələlərə baxış bucağla baxmalıdır. Yəni nə demək istəyirəm? Sizə məsələn bunu sadələşdirsək, fərz edək ki, iki insan ə bir maşın qəzası keçirir. İnsanlardan biri maşın qəzasından sağ çıxdığına görə şükür edir və özünün əslində nə qədər şanslı olduğunu bildirir, çünki əks halda ölə də bilərdim deyir. Bir digər insan isə eyni qəzanı keçirir, o da bu qəzadan sağ-salamat çıxır, amma onun düşüncələri bir qədər fərqlidir. O başda şikayətlənir. Niyə bu mənim başıma gəlir? Niyə bu qəza mənimlə oldu? Axı mən maşını kreditə almışdım. Bundan sonra necə ödəyəcəm və s. və s. və s. məsələn. Yəni dolayısı da görürsüzmü dostlar? Yəni eyni situasiya iki insanın başına gəlir. Əslində situasiyanın özü özlüyündə neqativ və pozitiv olmur. Ona pozitiv və neqativ mənaları yükləyən biz insanlarıq. Bəli, ilk baxışdan biz deyə bilmərik ki, maşın qəzası pozitiv hadisədir. Amma biz ona neqativ cav verməklə, neqativ təsirat yaratmaqla dolayısıla daxili dünyamızı bir cəhənnəmə çevirmiş oluruq. Çünki insanın necə hiss etməsi birbaşa olaraq onun düşüncələrinə asılıdır. Yəni birinci qrup insan, hansı ki şükür edir, bu insan bu düşüncə tərziylə heç bir zaman özündə neqativ hisslər yarada bilməz. Və ona görə də neqativ hissə yaranmadığına görə tez bir müddətdə o həyatında Yeni qaydalar tərtib edib bu vəziyyətdən çıxacaqdır. Amma ikinci insan, yəni ki şikayət edən, bu mənə niyə baş verdi deyən insan daima şahid edə-edə durub gəzəcək, təbii ki daima da mənfi hiss eləcək və mənfi hisslər də ona heç bir zaman yenidən plan qurmağa və yenidən işə başlamağa imkan verməyəcək. Ona görə də Teresiodinin dediyi kimi biz ilk öncə Baxın, işə başlamazdan, strateji qurmazdan öncə mütləq şəkildə bu attitüd dediyimiz davranış və məsələyə baxış bucağımızı dəyişməliyik. Kitabdan sizə bir ə, mən ə, qısa bir ə, misal göstərmək istəyirəm. Əslində deyirəm ki, kitab başdan ayağa çoxlu misallarla doludur. Təbii ki, mən bunu hamısını sizə bura çatdıra bilməyəcəm, amma əsas ən sevdiyim misallardan biri deyə bilərəm ki, ə, deməli bir e, balaca qızcığaz olur e, 8 yaşında. E, deməli Amerikada belə bir e, bayram midim yoxsa xüsusi ilə qeyd olunan bir e, bir gün var ki, burada e, uşaqların necə sərras, necə qabiliyyətli satış bacarıqlarını e, kiçik yaşlardan kəşf etmək üçün onlara bir tapşırıq verilir. Və e, bu tapşırıq nədir? Bu, bu uşaqlar ə e, bacardıqları qədər gün içərisində şinniyə satmırdılar. Kuki dili biz buna. E, və orada e, Siodin deyir ki, bütün uşaqlar dələcisdə eyni strategiyanı qururdular. Həm qapı, qapı qapı gəzirdi, qapıları döyürdü, e, satmağa çalışırdı. Satan, satırdı, satmırsa satmırdı, amma onların içərisindən bir fərqli bir qız olur. Deməli, içənizdə bəziləri bəlkə bilər, Amerikada, e, xüsusilə Amerikada marixuana satışlarını e, leqal edən bəzi marketlərmidir yoxsa qurumlar var? Təbii ki, onlara müəyyən doza çərçivəsində o leqaldır, aşmamaq şərti ilə həddi. Və statistika vermi arayışdırmaları göstərir ki, bu marxvana qəbul edən insanlar şirniyyata daha çox meyllilər. Və bu balaca uşaq da məsk gedir, o satışı icazə verilən yerin qarşısına və şirniyyatları orada satmağa başlayır. Və bilge cən içərisində orada saylandı. Məsələn, ən yaxşı e, satış eləyən uşaq maksimum 50-60 e, civarında şirniyyat satmış olur. Amma bu balaca qızcığaz günün yarısına qədər, həllə axşama qədər yox, səhərdən yarısına qədər 117 şirniyyat satmış olur. Yəni burada da diqqət eləsəniz, yəni attitude, yəni düşüncədən danışır. Təhrik ki, yəni məsələ ə yani ciddi cəhddə çalışmaqda deyil bəzən. İngilistlər buna persistence deyir. Yəni durmadan qətiyyətlə işləmək bu gözəl bir şeydir. Lakin artıq bizim müasir dünyamız o istiqamətə gedir ki, o qədər artıq texnologiyanın inkişafı ilə dünya sürətli şəkildə inkişaf edir ki, bu günləri yeni ideya təklif etmək və onu tətbiq etmək son dərəcə çətinləşib. Yəni sən o qədər kreativ olmalısan ki, rəqiblərindən bir baş üstün olmağı bacarasan. Bax bu bacaq qızcığın etdiyi bu taktika görürsüz onun, yəni sadəcə bir fərqli bir düşüncə tərzi tamamilə fərqli nəticələrə gətirib çıxandırır. Dolayıca da dostlar, birinci hissədə dediyim kimi attitude, yəni davranış tərzi, məsellərə baxış tərzi Terinin dediyi kimi ən vacib məsələlərdən biridir. İkinci hissədə isə mən Terinin kitabda vurğuladığı ikinci məsələ, yəni ki, strateji Qurmaq nəyə görə vacibdir və biz bunu necə qurmalıyıq, o barədə danışacağıq. Çerinin kitabda vurğuladığı ikinci məsələ strategiya qurmaq bacarığıdır. Məsələn, ola bilər ki, insanın həqiqətən də məsellərə baxış bucağı çox müsbətdir. Pozitiv insandır, optimist insandır. Heç bir zaman təslim olmur, uğursuzluğa dərs kimi baxır, fəcəə kimi baxmır. Amma dostlar, bu yetərlidirmi? Yəni bir insan əgər nə qədər güclü olursa olsun, istər mental, istə r fiziki cəhtdən, onun həyatda strategiyası yoxdursa. Strategiya dediyimiz nədir? Hədəf qoyuruq özümüzə və o hədəfə çatmaqdan ötəri bir strategiya işləyirik və onun kiçik taktikaları olur. Yəni hardan hara, nə vaxt gedəcəm, necə gedəcəm, kimlərlə gedəcəm və s. Strategiya olması çox vacibdir. Bu bar barədə mən əslində çox detallara girmək istəmirəm. Sadəcə kitabda vurğulanan bir məsələ budur ki, strategiya qurarkən Mütləq şəkildə diqqət edin ki, bu yolda sizə yardım edən bir mentor olsun. Mentor sahəsi artıq Avropada çox inkişaf etmiş biznes sahələrindən biridir. Və yeri gəlmişkən deyim ki, bəzən bizlərdə səhv anlayış olur ki, biz mentor dedikdə ağlımıza o məsələ gəlir ki, kimsə bizə ağıl verəcək, kimsə bizdən daha ağıllıdır. Və hətta ki, gərək ki, kimsə ə e, milyoner olsun, həyatda çoxlu biznesləri olsun, lens ondan sonra mən deyə bilərəm ki, bəli, o şəxs mənə mentorluq edə bilər. Dostlar, amma təəssüf olsun ki, belə deyil. Siz diqqət eləyin, hətta nüfuzlu prezidentlərin belə yanlarında həmişə onlara məsləhət verəcək mentorları vardır. Metr nədir dostlar? İngilislər buna second thought deyir, yəni ikinci fikir. Məsələn, mən bir qərar verərsə O bilər ki, bəli mən çox savadlı insanam, mənim çox təcrübələrim var, amma şəxs olaraq həmişə bizim ikinci fikrə ehtiyacımız var. Həmişə bizim kənar e, baxışlara ehtiyacımız var. Çünki bəzən onlarda həqiqətən, yəqin ki, bunu siz də eşidərsiz, yəni gözləmədiyimiz insandan belə elə bir fikir çıxır ki, Biz deyirik keşmən bunu düşünsəydim belə ağlıma gəlməzdin. Amma mentorlar bu barədə daha fərqlidir. Mentorlar əslində ixtisaslaşmış şəxslərdir. Onlar artıq bir çox biznes sahəsində uğur qazanan insanlar və yaxud da ki, qazanılan biznes sahələrində birbaşa iştirak etmiş insanlardır. Və Avropada bu gün baxsanız, yenə də qeyd edirəm, bütün sahələrdə demək olar ki, ə e, peşəsindən aslı olmayaraq insanların mentorları vardır. Mentor sizə nə verəcək? Skrapy də e, Terri indirdiyi kimi mentor sizə əslində bəzən qısa yollarla hədəfinizə çatmağı garantiləyəcək. Məsələn, deyək ki, sizin e, əsən mən öz özümdən danışım. Təzədəki mən təhsil biznesi açıram. E, i̇ndi mənim təcrübəm var, artıq 7-8 ildir. Fərzdəki 7-8 il əvvəlmər bunu ilk dəfə açsaydım məni heç bir ə e, belə deyəsə indiyəşmə eksperimentim olmadığından mən bilməyəcəydim müştərilər necədir, mən məhsulu hansı qiymətə satım, müştəri davranışları necə olur, nə qədər investisiya yatırmalıyam. Mən bunları bilməyəcəydim. Amma bu sahədə artıq xeyli illər işləmiş, uğur qazanmış insanı mən mentor kimi özümə götürsəm, bu insan mənə tamamilə, yəni e, izah edəcək ki, bax nədir durum. Sən uğura çatmaq üçün qısa yollar nədir? Təbii ki, biz buna görə, ona görə ödəniş edirik amma biz dolayısıyla onun biliyini alırıq, onun qarşılığında ödəniş edirik. Ki kapitalizm də artıq bunun üzərində qurulub. Hətta siz ingilis dilini öyrənəndə belə fərq etməz. Yəni illətdə əllə toxunulacaq bir şey olmamalı bizim pul qarşılığında aldığımız bir şeylər. Bəzən biz insana sadəcə ideyalarını alırıq. Məter bax biz sizə bu işdə çox böyük kömək edəcək. Yəni Terlin də dediyi kimi, sən nə qədər pozitiv olursan o, nə qədər Əgə belə deyək, çətinlikdən qorxmayan yəni, insan olursan, o, sənin daima yaxşı bir strategiyaya ehtiyacın var. Və bu yaxşı strategiyanı sən yalnız və yalnız uğur qazanmış, bu sahədə çoxlu eksperimenti və təcrübəsi olan mentorlarla işləyə bilərsən. Nəhayət, çatdıq kitabımızın sonuncu 3-cü bölümünə ki, burada mövzu executiondur. Ə e, Terenin dediyinə görə bizim 1-ci 2-ci bölümdə danışdığımız hərnə qədər attitude, yəni mindset sözü var ingilistlərdə, yəni dərəkəmiz, yəni məsələlərə baxış bucağımızdır, nə qədər güclü olsa belə. Və bundan sonra nə qədər də güclü strateji belə hazırlasaq, onu icraata gətirmədiyimiz müddətcə o sadəcə kağız üzərində qalacaq bir ideya olacaq. Ona görə də 3-cü bölməyə daha çox yer verir kitabında və çoxlu misallar göstərir. Yen yəni, dostlar, indi mən bir ki misal üzərindən sizə verəcəm. Yəqin ki bura qədər aydın oldu. Yəni ki niyə görə məsələn birinci hissə çox əhəmiyyətli idi onun kitabında? Çünki Terry-yə görə ideya dediyimiz artıq bayaq da dedim onu, yəni hamının fikirləşdiyi düşüncə tərzindən çıxan ə, təkliflərdən getmir. Yəni ə, məsələn bayaq bir qədər öncə dedim, təhsil şirkəti bir açmaq istəyirsə artıq bu tipik və hamının artıq Yəni illərlə etdiyi şeyləri sən copy-paste edirsənsə, burada artıq ətituddan danışmaq olmaz. Və ya da ki, burada artıq yeni bir strategiyadan danışmaq olmaz. Ətitud və strategiya vaxtı olur ki, sən tamamilə fərqli, indiyə kimi heç bir insanın etmədiyini demirəm, eş beynindən, ağlından keçirməyib, keçirmədiyi ideyaları birə gətirəsən. Ona görə də 3-cü bölümdə mən sizə ki, həqiqətən özüm də oxuduğum və ə e, yaxşı mən də şok olduğum misalları göstərmək istəyirəm. Birincisi odur ki, deməli Brandon Palmer adlı bir şəxs olur. Bu insan idman sektorunda bir şirkət qurmaq istəyir. E, Amma çox düşünür. Nə edə bilərəm, necə edə bilərəm? Çünki artıq idmanın demirlər ki, bütün sahələri işğal olunub biznes anlamında. Brandon Palmerın pehininə çox qəribə bir ideya gəlir. Və bu ideyanı dostlarına deyəndə bir növ hamuna birmənal şəkildə gülür. İdeya nə idi? Brandon deyir ki, Amerikada bilirsiniz ki, soccer, yəni Amerikan futbolu çox məşhurdur, həmçinin də rəqbi. Brandon deyir ki, mən məşhur oyunçuların oyun ərzində istifadə etdiyi O idman ayaqqabısının altında olan palçığı götürüb satacaq. Təbii ki, hamı ona gülürlər, dediyim kimi heç kim inanmır. O sadəcə bir cəhdini eləyir. Palçığı götürür e, və internetdə yerləşdirir. E, və sadəcə aksiyon kimi çıxardır. Və sifarişlər başdır gəlməyə. Sifarişlər gəldikdə artıq brendin sahənı genişləndirir. Ə, və keçir digər ə, oyunçulara hər dəfə artı oyundan sonra belə deyək ə, ki o bootsi dilikdə biz oyunçular bir-bir yaxınlaşır, holların ayaqqabısının altında olan o palçıq hissələrini götürür, yapışdırır, satır və belə-belə belə belə özünüz də axtara bilərsiniz. Steiner Sports şirkətini yaradır və bu şirkətin bu günləri dəyəri artıq multi milyonlarla ölçülür. Yəni dostlar görürsünüzmü? Yəni Bärke Steiner bunu həyata keçirməsə idi, bu sadəcə gülməli bir ideya olaraq qalacaqdı insanların beynində. Ki əslində mən əminəm ki bu günlərdə bizim beynimizdə olan çoxlu gülməli ideyalar var. Halbuki olar çox böyük sizə biznes plan kimi təqdim edilsəz, siz onu icraya keçirsəz, böyük pullar qazana bilərsiniz. Lakin biz onu ağlımızın ucundan belə keçirmirik, çünki bizim baxış tərjimiz o qədər cəsarətli deyil. Və təki baxış tərzimiz inansa belə ona uyğun strateji qurub əməl edə bilmirik. Bir digər misal verim sizə. Yazıçının özünün dostu Jennifer adlı bir xanım. Ee, butiklər olur bu xanımın. Kifayət qədər də yəni biznes aləmində uğur qazanmış insan olur, lakin ailə həyatı qurmamış olur. Səhv etmirəmsə kitabda onun 32 yoxsa 35 yaşından danışılır. Ee, və xanım deyir ki, mən günlərin bir günü baxdım ki, mən Artıq məndə belə bir hisslər yarandı ki, artıq ailə qurmağın vaxtıdır. Amma təbii ki, mənim xəyalımda canlandırdığım insan və yaxud insanla mən hələ də rastlaşmamışdım və düşünürdüm ki, artıq 35 yaşında mənim gedəcəyim bir yerlər də çox olmadığına görə, əhatə dairəm də o qədər baxmayaraq ki, biznesmənəm, amma yəni ailə həyatı başqa bir şeydir. Yəni çox yaxınımı buraxa biləcəyim insanlar az olduğuna görə, mənim seçimim də artıq daraldı. Bu xanım deyildi, çox maraqlı bir şey edir. Deməli, e, lokal e, bu geyim mağazalarından birində e, axşam növbəsində 3 saatlıq satıcı işləməyə qərarına gəlir və bu bölmə ki köynəkləri satılan yerlər olur və hər gün 3 saat işləməklə onun niyyəti olur ki, yəni ora e, kişilər çox gəlir. Yəni mən arzuladığım gentlemani bəlkə orada tapa bilərəm. Və yeri gəlmişkən bu lokal olsa da amma kifayət qədər brend şirkətlərdən biri olur. Və həqiqətən də Jenniferin istədiyi baş tutur. Bir günləri deyir ki, mağazaya bir gentleman daxil olur və biz sadəcə bizim deyir, e, seksiyaya gəlib köynəy almır. Sadəcə yanaşı seksiyaya gedəndə bizim baxışlarımız bir neçə saniyə bir-biri ilə toquşur sonradan artıq detalları izah etdi ki, biz hazırda ailəliyik, onların üç uşağı da var və s. Yəni dostlar, görürsünüzmü? Yəni e, nəyə görə bu mövzular bu cür misallar çəkilir? Burda sadəcə göstərmək istir ki, fərq etməz biznes dünyası olsun, şəxsi həyatı olsun. Bəzən bizim o ağlımıza gətirmədiyimiz və ya təki ağlımıza gətirib güldüyümüz belə ideyalar icraat edilərsə, həqiqətən də böyük bir nəticələrə gətirib çıxara bilər. Dostlar, artıq növbəti kitab video xülasəmizin sonuna gəlib çatdıq. Mən bu günləri sizə Terri Sogenin Scrappy kitabını ə, təqdim elədim və son olaraq deyək ki, Terriyə görə insan uğur qazanmaq üçün 3 üç komponent ona lazımdır. Birincisi onun ətici dediyimiz doğru davranış tərzi və baxış bucağı olmalıdır. İkincisi o insan müddət şəkildə mentorların köməyi ilə strategiya, doğru strateji qurmaldı və nəhayət üçüncüsi isə bu iki mərhələdə gördüyü üç işləri üçüncü mərhələdə icraata gətirməli, yəni praktik olaraq tətbiq etməlidir. Yalnız bundan sonra ümid edirəm ki, uğuran olacaqsınız. Hər birinizə təşəkkür edirəm. Sağ olun.